Şəkidə sinir sistemi həftəsi keçirilib. Sinir sistemi xəstəliklərinin risk faizinin yüksək olduğu bölgələrdə təbibin ixtisas gündəliyi proqramı çərçivəsində 22 iyul Ümumdünya Beyin Gününə həsr olunan sağlamlıq günləri keçirilib. Təbib və icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin birgə təşəbbüsü ilə 17-18 iyul 2024-cü il tarixlərində Şəki rayon mərkəzi xəstəxanasının nəzdində olan Şəki Ailə Sağlamlıq Mərkəzində sinir sistemi həftəsi çərçivəsində vətəndaşlara paytaxtda yerləşən təbibin tabeli tibb müəssisələrində fəaliyyət göstərən uzman və ixtisaslı həkimlər tərəfindən tibbi xidmətlər göstərilib. Tibbi heyət, yeni klinika, Nizami Tibb Mərkəzi, Nərimanov Tibb Mərkəzi, Respublika Klinik Xəstəxanası, Respublika Pediatriya Mərkəzinin nəzdində olan Uşaq Nevroloji Xəstəxanasında fəaliyyət göstərən müxtəlif ixtisaslı həkim mütəxəssislərdən ibarət olub. Müayinələr sinir sistemi xəstəliklərinin risk faizinin yüksək olduğu bölgələrdən hesab olunan Şəki Zaqatala tibbi ərazi bölməsinə daxil olan Şəki, Balakən, Zaqatala, Oğuz, Qax və Qəbələ rayonlarının vətəndaşları üçün təşkil edilib. Onlar 3500-ə yaxın tibbi xidmətdən yararlanıb.